Lənkəranda ki Mercedes toqquşub, APA-nın Cənub bürosunun verdiyi məlumata görə hadisə gecə saatlarında Lənkəran Boradigah Masallı yolunda Lənkəran rayonunun Girdəni kəndi ərazisində baş verib. Hərəkətdə olan iki Mercedes markalı minik avtomobili toqquşub. Hadisə nəticəsində nəqliyyat vasitələrindən biri yol kənarındakı kanala aşıb. Qəzada 4 nəfər 1948-ci il təvəllüdlü Nəsibə Mənşur qızı Ağayeva, 1982-ci il təvəllüdlü Xəyalə Fərzulla qızı Ramizli, 1957-ci il təvəllüdlü Arifə Mənşur qızı Feyzullayeva və 2006-cı il təvəllüdlü Həsən Fəridoğlu Feyzullayev müxtəlif dərəcəli bədən xəsarətləri alaraq Lənkəran rayon Mərkəzi Xəstəxanasının təcili yardım şöbəsinə hospitalizasiya olunublar. Yaralılara zəruri ilkin tibbi xidmətlər göstərilib. Qeyd edək ki, xəsarət alanlar toy mərasiminə gedirmişlər. Faktla bağlı araşdırma aparılır.